Bu ilin 5 ayında qeyri neft ixracı 2020-ci ilin müvafiq dövrü ilə müqayisədə 184 milyon dollar, yəni təxminən 25% artıb. İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin departament rəhbəri Nicat Haczadə malların ixrac qeydi ilə satışı qaydası və vergi tutma məsələləri mövzusunda keçirilən tədbirdə bildirib ki, rəqəmlər pandemiyadan sonra xarici ticarətin bərpa olunmasını göstərir. Dövlət Vergi Xidmətinin Şamaxı tədris mərkəzində təşkil olunan tədbirdə tədris mərkəzinin rəisi fəaliyyətlərini icra edən Mirəli Qazımov sahibkarlıq mühitinin yaxşılaşdırılması ilə bağlı qəbul olunmuş qanunvericilik aktlarının önəmindən danışıb. Azad olunmuş ərazilərin yenidən bərpası üçün ölkədə biznes potensialının gücləndirilməsinə ehtiyac olduğunu vurğulayıb. Kapital Bankın rəsmisi Elçin Mustafaev ixracın inkişafı istiqamətində maliyyə ticarət alətlərinə tələbın artdığını qeyd edib. Tədbir maarifləndirmə və kommunikasiya xarakteri daşıb və istehsal və ixracat fəaliyyəti ilə məşğul olan subyektlər qəbul olunan qayda ilə bağlı məlumatlandırılıblar.